Azərbaycanın başbakanı kimdir? Təbii siz deyəsiniz ki, Novruz Məmmədov, eləmi? Amma Azərbaycanın başbakanı daxil olmaqla bütün nazirlər, bütün bakanlar hesabatı bilirsinizmi kimə verir? Altay Həsənova. Altay Həsənov kimdir? Mehriban Əliyevanın müavinidir, Heydər Əliyev fondu üzrə və Evet. Gimnastika Federasiyası üzrə Paşayevlərin, belə deyək, ideya babası Mehriban Əliyevanın BBC-nin oğludur. Mehriban Əliyevanın BBC-nin oğlu Azərbaycanda faktiki olaraq real baş nazirdir, başbakandır. Yəni, Qənimət o bəy, Paşa sözü Holding, verdiyim. Paşa Holding. Bir var Azərbaycanda Bakanlar Kurulu, məsələn, bir də var Paşa Holding. Azərbaycanın bütün bakanları öz fəaliyyətlərini Paşa Holding-dən koordinasiya etməyə borcludurlar. Paşa Holding'in prezidenti var, Mircəmal Paşayev. Nədir o Mehriban Əliyevanın necə qohumudur? Mircəmal Mehriban Əliyevanın doğmaca Əmisi oğlu. dayısının oğlu Hafiz Paşayevin böyük oğludur. Əmisi oğlu da, dayısı yox. Əmisi oğlu, üzr Əmisi istəyirəm, əmisi oğlu. oğlu, ma Mehriban Əliyevanın əmisi oğlu ki, Paşa Holding'in böyüğüdür, prezidentidir. O telefon açıb istənilən naziri öz kabinetine gətizdirir ki, gəl filan məsələni burada müzakirə edək. Yəni, Bakanlar Kurulu, bizdə Başbakanlıq budur, Nazirlər Kabineti deyilir, sizdə Başbakanlıq. Onun da alternativi öz və öz kopyası həmin Paşa Holding'dir. Burada belə bir dövlətin öldürülməsi prosesi aparılıb Azərbaycanda bu baxımdan və hesab eləmək olar ki, uğurla başa çatdırılıb.